Atdığın dağ uca olsa, atdığın daş da uzaq gedər deyiblər. İndi bu deyimin X magazinlə nə bir əlaqəsi var deyəcəksiniz? Bu dəfə əlaqələndirirəm. Dağın başına çıxmağı bacaranlar, hər dəfəsində ayağı sürüşüb yıxılanlar, dağın ta zirvəsində oturanlar, elə o oturduqları yerdən daşı ən uzağa atmağı bacaranlar, bax, onların hamısı buradadır, X magazindədir. Hamı bir-birinə qarışdı. Bu nəzələnməkdir. Bir gün yandırılmalıdır. Kamera önündə özünə reytingini qazandırmaq istəyirsən. İki dostun arasını Instagram vurdu. Bu yaxınlarda Xatirə İslam lazım oldu. İnanılsa mənim xəbərim olmuyor. Başqa, sildiniz. Qadrətdən mən bu oyunumu alıram ki, mən öyrənirəm. O da mənə oxumaq öyrənir. Aktrisalar tanınmaz haldadır. Xanımları nə vəziyyətdədirlər? Onu kim, niyə aldatdı? Mənə aldadıb çağırırdılar. Uğur nədir? Biləcərini keçən hər birimizi. Dumanda qalan, ürəyi dolan. Qadınların dilindən görünür bir tək elə o anlayıb. Qadınlar nə istəyə bilərlər? Ruh halları ilə bədən dili arasında yaranan harmoniyanı axtarırlar. O harmoniya onların zehinlərinə müsbət təsir etməlidir. Zehnən və xaricən, həlində ilə daxilən, gənc qalmaq, gözəl qalmaq xanımların ən başlıca istəyidir. Və bu istəyi o yarada bildi. Kim? Çox bilmiş Pilates. Təmiz havada yürüyüşlər edən, çox vaxt dəniz kənarı parkda gəzən Sevda Yəhyəyeva bu görüntüləri ilə hər kəsi təəccübləndirmişdi. Pilates insanın ruhu ilə bədən dili arasındakı məhəbbətdir. Həm sağlam bədən, həm sağlam zihin deməkdir. Elə buna görə də son zamanlar bir çox tanınmışı Pilatesdə, məşqlərdə görürük. Necə ki, bir vaxtlar idmançılar, məşqçilər bədənlərini şişirib məşq zallarında fotolar bölüşürdülər, bu gün də xanımlar Pilates sevgisinə tutulublar. Aha, Sevda gəlir, amma yenə qaçar. Aşka gecikən qız. Gecikmişsin ya. Gecikmişsin ya. Bir istiqac var idi. Müəllimə də dedi ki, Sevda gecikir bugün. Bəli. Amma çox gecikmədim də 4 dəqiqə gecikdim. Hətta məşqçi Günay xanım giləyləndi azca. Biz artıq neçə məşqlik ki məşğul oluruq. Hələ də mən 15 dəqiqə tez gətirib kardiyolatdıra bilməmişəm. Sevda formada qalmaq və sağlam olmaq üçün bu idman növünü seçib. Mən Pilateslə çox yenidir, haradasa 5-ci dərsimdir. Çəki atmasam da, amma bədənim yığılmağını hiss edirəm. Ona görə də bu məni həvəsləndirir. Hər dəfə özümdə dəyişikliyi görürəm, ona görə sevinirəm ki, davam etmək lazımdır. Bəhrüz, yemək. Axı, bilirik ki, yeməyi sevən sən, ay Sevda. Yeməyi çox sevirəm əslində. Versələr, yərəm hər şey. Yəni, xüsusən də bizim mətbəxi çox sevirəm. Yəni, yeməklərimiz çox dadlıdır. Amma ki, məsəl üçün, özüm-özümə deyirəm ki, bu olar, bu olmaz. Amma ümumiyyətlə, heç nədən imtina eləməmişəm. Hərdən adama elə gəlir ki, bəziləri cool görünmək üçün, forslanmaq üçün və ya özünü kiməsə görsətmək üçün gedir zallara. Kim necə istəyir, elə də düşünsün. Amma əslində bu bir təbliğatdır. Doğrudan da, məsəl üçün, kimə necə xoşdursa elə yaşayır və kimi necə görmək istəyirsə elə də görür. Öz bədən formasına, sağlamlığına diqqət yetirən kişi məşhurlarımız da var. Zəmi Hüseynov var ki, mütəmadi artıq neçə uzun illərdir ki, o idmanla məşğuldur və hər zaman da formadadır, gözəl də görsənir. Abbas Bağırov da uzun illərdir məşğul olur və o boyda çəkidən necə bir çəkiyə düşdü və formadadır. İndi hazır olun, çünki Sevda məşqçinin təlimatı ilə yeni bir hərəkət edəcək. Biraz qorxduq, amma xallı qız bunun da öhdəsindən gəldi. Sən bunu bacardın. Oh, ilk dəfə idi bu hərəkəti elədim. Birinci dəfədən məncə pis alınmadı. Sağ olsun Günay xanım.
Halların yaman çoxdur. Deyəsən düşmənlər sayısız hesabsızdır, hə? Ya da maşallah. Maşallah deyim, nə deyim? Bədənində nə qədər hal var? Maşallah deyim. Bu xallar həmin hər dəfə, hər il günəş qəbul eləyəndən sonra bunlar daha da çox artır. Əslində mənə gün şüası olmaz. Deyirlər ki, xal çox olanda düşmən çox olur, amma mənim yəni heç kimdən yəni pis münasibətim yoxdur deyə düşünürəm ki, mənim düşmənim yoxdur. Qadının bədənini sevməsi, özünü xoşbəxt hiss etməsi və sağlam ruha, bədənə sahib olması önəmlidir. Ona görə də Allah sənə qəni-qəni rəhmət eləsin. Ay Joseph Pilates. Mən yoruldum həyat, gəlmə üstümə. Bir çöktüm dünyanın namərd yüzünə. Aləmi bir-birinə qatan, heç kəsi bəyənməyən, bir zamanlar ən yaxın dostu olan bütün canlı efirlərə ad gün ərəfəsində bərabər çıxan bu ifaçı həmən o dostunun ad gününü belə xatırlamadı. Gəldi və öz obrazını yaratdı. Ən həyəcanlı olduğum bölüm. Gördüyünüz kimi bugün yenə makyaj ləvazimatlarımız çox azdır. Nə edəcək bilmirəm. Özdə bir qulağı da tutulub, səsi də tutulub. Nə olub axı, nə olub? Öskürür. Həyatda iki şey var ki, onlardan qətiyyən xəbərim yoxdur. Biri mətbəxtdə yemək bişirməkdir. Tam sən bilirəm. Mən indiyənə qədər kebabda bişirməmişəm heç. Qoyun kəsməmişəm, qoyun soymamışam. Ay. Uşaq vaxtı bir 5-10 dəfə mamam o vaxtı deyərdi, belə düzə kəsərdim. Ondan indi heç onu da kəsə bilmərəm. Amma indi kişilər axı daha cool olublar, daha tərz olublar. Mətbəxtdə oyunlar çıxardırlar. Puldular. Heç pulunuz yoxdur ya. Birinci tuşla başlayırsınız. Yox, birinci tonalla başlayaram. Aha! Deməli, nəymiş? Deməli, bilirmiş. Vallahi bilirəm. Təxminən bilirəm da. Vasif müəllim. Bir dəfə aləmi qatdı bir-birinə bu talkuçka mövzusu ilə. Hə, bəli. Sözümün ağasıyam. Belə kişilər üzünü qırxanda belirəm. Bu yaxınlarda Xatirə İslamın ad günü oldu. Və... İnanırsan, mənim xəbərim olmuyor. Bəs necə xəbəriniz olmur ki, bugünə kimi bütün ad günü vericilərində siz həmişə Xatirənin yanında olmuşsunuz. Hətta sizin dəfə ad gününüzdə o sizə kəmər vermişdi, bahalı bir hədiyə vermişdi. Amma nədənsə baxdım ki, bu sosial şəbəkədə də heç Vasif və Xatirə bir-birini izləmirmişdər. Yox, bu nə tər oldu, deyim sənə. Biri, iki, üç dəfə bu şey olub. Deməli, Xatirə, baxıram, mən izləmir. Mən onu izləyirəm. Zəng edirəm, ay xərçişdirəm, bəs sən mən izləmirsən axı. Ay, nə böyük problem. Deyəndə, hə. Pirim, yox, nə danışsan? Ola bilməz. Pirim, aç bax da, haçır baxır, təzdən qəbul edir. Üstədən bir az keçir, bir də baxıram, yenə izləmir. Bu, Instagram dəhşətli bir şey deyil, həm də dəhşətlidir. Dəhşət, çox dəhşətlidir. Deyəm, biz əgər rayon qızın obrazını, qadının obrazını yaradırıqsa, bir bolaca rayon qızları, qadınları... Qırmızı yanaq olurlar. Qırmızı yanaq olurlar. İndi gözüm, nə gözəl, nə gözəl. Bir dəfə də baxdım ki, Xatirə heç kimi izləmir, orada sıfırdır. Hə, sıfırdır. Bəli, mən də qonaq olanda burada dedik ki, sıfırdır. Hə, sıfırdır. İndi elə deyil. Sonra elə olmadı. İndi bilmirəm, bəlkə son vaxtlar elədi. Bax, ona görə də mənim xəbərim olmuyor. Bir də mən, ümumi, bir də mən Türkiyədə idim. Amma Türkiyədə də olsa əlimdədir də telefon. Ofşi yəqin ümumi səhifəyə girməmişəm deyə, həqiqətən bilməmişəm. Xatirə mənə ad günündə sürpriz eləyib, gəliblər,
Həm orada nəsə maraq. Ona görə mən də baxdım ki, nə cəbdir. Arada yəqin adamlar var ki, hətta xatirə bir neçə fərqli hətta kanallarda da efirlərə çıxdı ad günü münasibəti ilə. Həmişə yanında Vasif olurdu. Baxdıq ki, yoxdur. Sonra bizim X mağazində belə bir sorğu da oldu. Yəni, bax, bu məsələ budur. Yəni, sənə aydın oldu, yoxsa yox? Nə bilim, vallahi, indi deyirsiniz də, bu İnstagram nə böyük qüvvəymiş. Deməli, bundan sonra bütün həmkarlar, şovbiz əhli, Vasif Məhərrəmini təcili olaraq takibə alın. Ay, Vasif Məhərrəmli. Ay, Vasif Məhərrəmli əladır. Dedilər ki, şov məkanının ən belə bahalı giyinən, ən belə dəbli giyinən iki ifaçısı var. Biri Ədalət Şükürovdur, biri də Vasif Məhərrəmlidir. Onu Lətifə demişdi. Ədalət Şükürov bahalı giyinir və Vasif Məhərrəmli bilirəm ki, bahalı giyinir. Ədalət Şükürov da dedi ki, Vasif ancaq mənə baxıb giyinə bilər. Boynumu alıram. Yəni, bəzi şeylərdə, yəni, axsamalarım olanda mən Ədalətə zəng edirəm. Ondan, hələ gülə salıbsa. Hə. Ədalətdən mən boynumu alıram ki, mən öyrənirəm, o da mənə oxumaq öyrənir. Vasif dənə deyir, düz deyir. Bəli, insan öyrənmək ayıb şey deyil ki, mən burada desəm, yox, mən heç işimlə öyrənməmişəm. Öyrənə-öyrənə gəlmişik də zatən. Toya da baxıb öyrənmişik, Səməd necə oxuyur, Səmədov, Cavanşir, Məmmədov necə toy aparır, Rəhmətli Məmməd Barbağırzadə necə toy aparır. Öyrənə-öyrənə gəlirsən və özünün məhsulunu ortaya qoyursan. Düzdür. Yaxşı, bəs indi bu hind mahnıları ilə gündəmə gələnlər kimdən öyrənirlər? Onlar can atırlar mı öyrənməyə ümumiyyətlə? Onlar birbaşa onların əlaqələri Bollywoodlandır. Sevgi başqa dünyanın qapısı bağlı gəmlik qəmxana. Zəng edirlər Amitabh Bachchana. Qəli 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 qələ. Qəli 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 qələ. Qəli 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 qələ. Qəli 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 qələ. Öyrənirlər, orada müəyyən şeylər təsir edirlər. Sonra da onu oxuyurlar. Azərbaycan dilində mahnılar da yazırlar, rəqs də edirlər, toylarını da tuturlar. İndi gözü necə edirlər? Açıq şəkildə. Mən bax belə deyirəm, bax belə. Belə aşağıdan yuxarı aysın. Bütün bizim bəy qonaqlarımız hamısı ayaq üstə durub çəkmək məcburiyyətində qalırlar otuşub. Saçlarınızda boya var? Var. Başqa nə? Başqa nə? Saçımı əkim eləmişəm. Hə, o da hiss olundu. Başqa hiss nə? Nəsində normaldır yəni kişilərin saç əkməkləri filan. Amma boyama işinə qarışa bilmərəm. Çünki mən heç istəmərəm ki, kişilərimin saçdan boyasınlar. Heyf deyil, ağ belə tiklər çıxır belə. Çox xarizmatik olur kişilər saçlarında ağ tiklər olanda. Nədən saçların səs də yoxdur oxuyanı? Bəyazlamış, arkadaş. Bəyazlanmış, arkadaş. Sana da benim gibi çektiren mi var? Vallahi hastayım. Görüyorum ki her gün meyhanedesin. Yoksa saçına boya almağa paran mı yok? Neden saçların beyazlanmış arkadaş? Heç gedib gəlirsiniz Qazaxa? Ah, dur, çıx çölə. Gedib gəlirsiniz, nədə orada mən ev tikmişəm. Doğrudan, nə gözəl. Ümumiyyətlə, Bakıya, o deyir, Bakıda öz kökünü quran insanlar çox vaxt gəldikləri yerlərə getmək istəmirlər axı. Yox, o yerini danan haramzadə olar. Bilirsən, bax, problem ondadır. Amma heç Qazaq ləhcəsi yox deyirsiniz. Yox, deyəm dərdir, onu deyim. Bax, problem ondadır ki, insanlarda olduğu yeri danır, sonra çalışır ki, mütləq, məsələn, şəhərli kimi görsənsin. Bilirsiniz, olmaz. Bir dəfə biri var, indi xalq arasıdır. Dedi ki, bəs... Allah sizə də qismət eləsin. Pəncəri, inşallah. Pəncərəni açım, dedi, vıtaq normalna, dedi, normalna. Ay, nə məcburdur. Nə məcburdur ki, normalna deyərsən, normalna. Deyirəm ki, hə, yaxşı dəyalat belə. Burada qaldı. İndi Vasif bəyin küslü olub, tez barışdığı insanlardan. Heç kinli deyilmişsiniz, ha. Mən dedim, siz kinlisiz. Haradan bildin? Çünki tez barışdınız, yəni o boyda qalmaqallardan, o boyda sözlərdən sonra, məsələn, Fatimə ilə barışdınız.
barışmışsınız? Fatıma ilə mən küsməmişdim ki. Mən küsməmişdim ki, Fatıma ilə. Ya, bu arada olaylar axı ikinizin arasında baş verdi. O dodaq çındı. Hə, dodağına gülüş qonub. Dodağına gülüş qonub, böyle elə. Necə, belə? Elə mi elirlər? Dodağına gülüş qonub, gülüşünə vurulmuşam. Gülüşünə vurulmuşam, gülüşünə vurulmuşam, vurulmuşam. Günah orada, o məsələdə Fatimənin özündə idi. Gəlirsiniz Qazaxa. Artur, çıx çölə. Gedib gəlirsiniz, nədə orada mən ev tikmişəm. Doğrudan, nə gözəl. Ümumiyyətlə, Bakıya, o deyir, Bakıda öz kökünü quran insanlar çox vaxt gəldikləri yerlərə getmək istəmirlər axı. O, yox, o yerini danan haramzadə olar. Bilirsən, bax, problem ondadır. Amma heç Qazaq ləhcəsi yox deyirsiniz. Yox, deyəm, onu deyim. Bax, problem ondadır ki, insanlarda olduğu yeri danır, sonra çalışır ki, mütləq, məsələn, şəhərli kimi görsənsin. Bilirsiniz, olmaz. Bir dəfə biri var, indi xalq arasıdır. Hə, dedi ki, bəs... Allah sizə də qismət eləsin. Pəncəri, inşallah. Pəncərəni açım, dedi, vıtaq normalna, dedi, normalna. Ay, nə məcburdur? Nə məcburdur ki, normalna deyərsən, normalna. Deyirəm ki, hə, yaxşı dəyalat belə. Qaldı indi Vasif bəyin küslü olub tez barışdığı insanlardan. Heç kinli deyilmişsiniz, ha. Mən dedim, siz kinlisiz. Haradan bildim? Çünki tez barışdınız, yəni o boyda qalmaqallardan, o boyda sözlərdən sonra, məsələn, Fatimə ilə barışdınız. Fatimə ilə mən küsməmişdim ki. Mən küsməmişdim ki, Fatimə ilə. Ya, o boyda olaylar axı ikinizin arasında baş verdi. O dodaq çındı. Hə, dodağına gülüş qonub. Dodağına gülüş qonub, böyür elə. Necə, belə? Elə mi elirlər? Dodağına gülüş qonub, gülüşünə vurulmuşam. Gülüşünə vurulmuşam, gülüşünə vurulmuşam, vurulmuşam. Günah orada, o məsələdə Fatimənin özündə idi. Bu gənclərin arasında Vasif bəyin ürəyə gedən kim var? Heç kim. Ki, oxusun saatlərin oturub ona qulaq atır. Heç kim. Bəyənmədiklərim çoxdur. Bəyənmədiklərim bir sən nədir? Bakı Qazaq qatarını görmüşsünüz? Görmüşəm. Bir 8-10 vaqondur da. Onun üçünlə bir bəyənmədiyim var. Yaşıl çəmənə döşənib xalı, qızlar oynasın əli xınalı. Hey, əstirir, əstirir, örpəyi şalı. Hey, əstirir, əstirir, örpəyi şalı. Əl çalın, əl çalın, əl çalın, əl çalın. Qızlar, qızlar, qızlar oynasın. Hansısa filmimizin qəhrəmanını oxşadım. Bax, adı da fikirləşmişəm. Bizdə bir Səyalı xala. Kim xala? Səyalı xala. Səyalı? Hə. Əsr Səyalı xala obrazıdır. Qızlarımız başlayıblar, hamısı bir-birini oxşamağa. Yəni, bu biz kişiləri heç də sevindirmir. Sən deyilsən. Bax, mən bugün burada olduğuma görə demirəm. Sən onlardan deyilsin. Çünki sənin bütün hər şeyin təbiidir. Yəni, ən azından, məsələn, mən demirəm... Burnun yekə, dodağın əyri. Yox, kimisə, bax, burnunda problem varsa, onun kəsilməsinə bir söz demirəm. Əməliyyatına bir söz demirəm, olsun. Sadəcə olaraq, o şablon burun əməliyyatları ki var, illax ki, hamı bilsin ki, mən burun əməliyyat eləmişəm. Amma bəylər çox vaxtı bəyənirlər. Yox. Çünki o xanımı daha baxımlı görürlər. İllax ki, mən burun əməliyyat eləmişəm. Deyirsən, məsələn, həkim ona deyir ki, gəl eləyim, doğal olsun şey, təbii olsun. Heç kim bilməsin, evdə anam belə bilməsin ki, sənin burnun kəsində əməliyyat olunub. Danışırsan, deyir, mən deyir zala, mən deyir, nə bilim, hər hansı bir ziyafətə girəndə, qoy, hamı görürsün ki, mənim burnum kəsilib. Baxımlı qadınları sevirəm, aydın məsələdir. Amma, məsələn, mən anamı kiməsə təqdim edirəm. Deyirəm ki, bu mənim anamdır, bu mənim mamamdır. Mən istəyirəm, bax,
Həmin o mama obrazı bax budur. Bir şey, bax budur. Yəni budur. Bax bu şalla, bu forma ilə, bax bu cür indi mən bilmirəm nə qədər bacardım bu makiyajı. Amma hətta əgər mamanı təqdim etsəsə o boyanı da silməliyi artıq. Yəni mama kimi, Səyalı xala kimi. Bu mənim Səyalı xalam. Səyalı xala istəyib ki, dodaqları çox olsa al olsun da, dodaqları rəngli olsun. Yəni bu mənim Səyalı xalamdır. Dur oğlum. Hay canım. Canım oğlum. Hay canım. Dur oğlum. Dur anan, bax bu obrazla gedək xəstələnibsən. Bu mənim mamamdır, tanış olun. Can. Dur oğlum, dur. Dur oğlum, dur gedək. Verdik meydanı gənclərə. Gecikmişim ya, biraz tıxac var idi. Görək göstərsinə də ötəni. Bundan sonra mən oxumaq istəmirəm. Qarə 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 qarə. Qarə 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 qarə. Bugün mən heç kimə gülmürəm. Hətta gülsəm də səbəbləri başqadır. Ay, nə məcburdur. Bu bizim işimizdir. Bir sumka pul verdilər. Maşallah deyin. Müsü xanımlar üçün yüreğim gözü, bu ne söhbətdir? Həmişə özünüzü yaxşı aparın. Fərdə həyatda yekəxanadır filandır. Valla xəstəyəm, ayət Allah, Quran adı xəstəyəm. O da ömrü azdır. Bir də ki, özüm tip bacısıyam. Çörək arası, nəyisə yeməyi, versələr yərəm hər şey. Xatirə, baxıram mən izləmir. Kamera önündə başqadılar, kameradan qıraq başqadılar. Mahnıları köksüz, ifaçları isə çox gücsüz adlandıran o məşhur. Yenə od, alov, püskürən, tanınmış ifaçı. Həyat yoldaşını bir an belə yalnız buraxmayan adam. Hər kəsi göz yaşına boğan klip. Onlar maşab deyil ki, hamısı səviyyəsiz papuridir adlandıran. Bax, o insanların hamısı indi X xəbərlərdədir. Biz özümüzü geri çəkdik, deyir Nadir Qafarzadə. Fikirlərsiz bizim pakalenamız çəkilib. Verdik meydanı gənclərə, görək göstərsinlər özlərini. Onlar gücsüzdülər. Görəsən, kimləri nəzərdə tutur? Gitara, kitab, bu sənət deyil, bu məzələnməkdir. Köksüz mahnılar, gücsüz ifaçılar. O da bəzi həmkarları kimi Hindistan. Fars musiqisi tərzində oxuyanları qınadı. Deyilərək köksüz insan, köksüz mahnılar var. Bilmirsən onun yazarı kimdir, harada yazdılar. Hindistanın olsun, Hindistan gözəl musiqidir. Hindistan musiqisi dünyanın ən zəngin musiqilərindəndir. Və yaxud da Fars musiqisi. Amma bunları qarışdırırsan, olur vinigret salatının pis forması. Sevgi başqa dünyada. Qapısı bağlı, qəmli qəmxana Etməsə gel, etmədi, bu nədir, mahnı yoxsa meyxana Maraqlıdır ki, bu qədər adam deyir, deyir, amma heç kim bir fikir vermir. Kimsə də bu sözləri heç üzərinə götürmür. Görünür, hamı sənətkar olub. Qardaş, biri oxudu meyxana tipli, ikisi hamı başlayıb meyxana tipli oxumağa. Bu isə meyxana da deyil. Meyxana tamam başqa bir sənət dünyasıdır. Ortada nedorozumeniya ruslar deyir, nedorozumeniya. Anlamırsan bu janrın adı nədir? Son zamanlar dəb olan, maşab adlandırılan mahnı toplusunu isə əyləncə adlandırdı. Yox, onu mən ciddiyə nə üçün almıram? Nə üçün? Bəlkə mənim yaşım ötüb ona görə. Amma o bir müasir papuri deməkdir. Toylarda oxuyurlar, bir-birini dağılacaq. Silsilə, mahnıların silsiləsində ən şirin mahnıları yeri götürüb oxuyurlar. O da ömrü azdır. Mən səndən vazgeçməm yoluna köleyim. Sözümdən hiç çıkmam emretleyim. Elvin Abdullayevin bu barədə dediyi söz çeynəyib udulası deyil. O maşab sözündən ümumiyyətcə xoşum gəlmir. O qədər belə iğrənc bir hala gətirdilər, çıxartdılar. Ona görə düşünmürəm ki, bundan sonra, bəlkə də oxuyardım maşab, amma bundan sonra mən oxumaq istəmirəm maşab. Onlar bir gün yandırılmalıdır. Ki, oxuyanları da gördük və kimlər maşab elədilər, kimlər maşabla gündəmə gəldilər. Qətiyyən bu maşaba əl atmağımı düşünmürəm. Bayağı kliplər, bayağı davranışlar, hər küçədən keçən bir xanımı götürüb efirə çıxarmaq. Bunlar hamısı cəmi şəkildə bir gün yandırılmalıdır. Əz, əz, dəli güləyim, de, söylə, neyləyim. Mən ona sevgimi yandı ürəyim. Elvin özü bu yaxınlarda bir yox, iki mahnısını üzə çıxardı. Bir mahnımız Ümid adlanır, digər mahnımız İran mahnısıdır. Çox sevdiyim mahnılardan biri film kimi adlanır. Sevəcəyəm, sən layiqin canımdan boyu sevgilim.
aşık sürerim dedim yâre layık oldu bu kadar. Vallahi incimin, bu kadar deyirsiniz, ama bir iki narazı olduğunuz müğənninin adını da çəksəydiniz əli olardı. Çünkü ağıllarda bəzi adlar olsa da, heç kim bu sözleri üzerine götürmür. O ifaçıları mənim deməyim ehtiyacı yoxdur, siz özünüz çok yaxşı bilirsiniz. Mükemmel bilirsiniz və kimlerden söhbət gedir, onları da yaxşı bilirsiniz. Manana meşənin ortasında alovlar içində qaldı. Duman oldu, qar yağdı. Amma xilaskarı yanındaydı. Düz bir il fasilədən sonra yeni bir klip çəkdirən Mananı anası heç bir an tək qoymur. Sevmək görməyincə yanıb kül olmazsa mən elə sevirəm səni. İndi isə onun qəhrəmanı, övladlarının atası Georgi bəy də həyat yoldaşını anbağın izlədi. Sevgi uğrunda hər şey feda etməksə mən elə sevirəm səni. Mananın yaşama səbəbi yanındadır. Tezliklə Yaşama Səbəbim adlı yeni mahnı və klip gəlir Mananadan. Sözləri və musiqin müəllifi Fərid müəllim Kərimlidir. Saat 2 idi gec vaxtında və mən ilk notlardan başladı və dedim ki, "Sə bu mənimdir." Mən gözdən gizlənməksə mən elə sevirəm səni. Sevmək görməyincə yanıb kül olmazsa mən elə sevirəm səni. Bizim 3 dost, 3 ürək, 3 yoldaş Cahan artıq günlərdir yeni klipləri ilə hər kəsi göz yaşına boğur. Yerində, hisslərin orta yerində adımı yaz, adımı yaz bir ömür kimi. Yuqar Şəfiyevin rejissorluğu ilə çəkilən Adımı Yaz mahnısının klipi çox sevildi. Həsrətindən üşüyəndə, gecələr məni düşünəndə, rəyalarda. Baş rollarını Cavidan Novruz və Mələkə İdərvanın bölüşdüyü klip qiymətsizdir. Çünki... Yuqar, yəni başda olmaqla komanda var, şey orada çalışır. Sağ olsun. Biri var. Kiməsə 5000 verib klip çəkdirəsən, biri var ki, ətrafımızdakı tanışlar elə hansı dostlar, ki, sağ olsun. Dostlar sağ olsun. Sağ olsun. Ya hamıya 5000-ə çəkirlərsə klipi, bizə sağ olsunlar, biz rəsul edəmişik. Qiymətsiz klipdir o bizə. Mahnının söz və musiqisi Zülfü Bədəlova, musiqi tərtibatı isə Elvin Musayeva aiddir. Sözü və musiqisi, yəni bəstə, Zülfü Bədəlova aiddir. Biz komanda şəklində çalışırıq, yəni bu hamı artıq bilir. Aranjman isə Elvin Musayevə aiddir. Haydi Cahan, dayanmaq olmaz. Sənə uşaq verə bilmədim. Amma uşağını sənə verirəm. Üzeyir konsertə getdi Kamil gəzməyə. Türkiyədə idik. Sonra Özbəkistanda konsertimiz var idi. Oradan gəlir hal-hazırda. Kamil, vəziyyət necədir? Yaxşı, əla. Mən də üzərə qoşulmuşdum, getmişdim. Hadisim. Yox, fürsət düşdü, dedim mən də gedim. Gəzim, Üzeyrin konsertini canlı görüm. İstədik sizi elə özümüz qarşılayaq. Deyin görə, yenə izdiham var idi? Yenə izdiham var idi. Bəli, var idi. Demək olar ki, görüntülərdə biz Instagramda paylaşmışdıq, konsertdən paylaşdım. Yəni, görsünlər ki, konsert necə olur. Üzeyrin suallardan, verilişlərdən qaçmağının səbəbi bəlli oldu. Onu vaxtı ilə aldadıb efirlərə çağırıblar. Televiziyaya ilk dəfə çıxanda o qədər ki, təzyiqlər oldu, o qədər ki, elə bil ki, o məndə travma kimi qalıb, televiziyaya qarşı travma kimi qalıb. Mənə aldadıb çağırırdılar, tam başqa-başqa suallar verirdilər, tam başqa cür dəvət edib başqa suallar verirdilər. Başqa bir oyunlar qururdular. Narahat olma, bizdə oyun olmaz. Üzeyrin şikayəti var. Haqqımda dayanmadan arxamca danışmağa, yəni çalışırlar ki, Üzeyr haqqında mənfi danışsınlar. Yəqin ki, onları narahat edir Üzeyrin. Bilməyənlər bilsin ki, tezliklə duet olacaq
Özü də duet ortaqları xarici ifaçılardır. Qəşəng bir iki dənə yaxşı duetimiz var. Fikrimdə də var inşallah, amma bilmirəm Azərbaycandan olacaq yoxsa başqa bir ölkədən olacaq. Bu xəbər portalları, saytlar onu da yığıb boğaza. Deyir işimdən danışın, qalmaqallardan yox. Bilirsiniz ki, çox vaxt xarici ölkələrdə tez-tez konsertlərim olur. O konsertlərin paylaşımlarını hansısa saytlərdə xəbər kimi, uğurlu iş kimi paylaşanlar çox azdır. Mən də belə baxıram, görürəm ki, yəqin ki, o müğənnilər baxıb görürlər ki, iş görməkdən çox, məsəl üçün, belə bir şeylərə üstünlük verirlər xəbər saytları. Onlar da yəqin indi nəsə gündəm yaratmaq üçün bu addımları atırlar. Yorğun arğın gələn bu ikili görəsən nə qədər pulla gəliblər? Bu da pul çamadanı, hə? Hə, puldur. Hə. Pul çamadanı. Bilirsiniz də, Özbəkistanda 100 dollar pul dəyişəndə bir nə qədər, indi yenə hələ biraz 5 minlik çıxıb deyəsən, 50 minlik. Hə, burada araya məzəli söhbət girir. Bir sənətçi dostlarımızdan da biri olub eşitdiyimə görə, orada o boyda pul veriblər ona, burada zəng vurub artıq. Deyib ki, oradan köçürük, bəs plan obyektin beyni verin, hər şey aladı, gəlib aeroporta çatanda, orada dəyişəndə görüb 300-500 dollar pulu var. Təzdən zəng eləyib ki, fikrimi dəyişdim. Çox sağ ol. Sağ ol. Hər yerdə sevirlər orada səni, qadın ol. Mən də oradaydım. Valla orada bizim oxuyanlar çoxdur. Kimin adını dedim tanımadı. Hüzeyir deyəndə qızlar orada özünü öldürürlər. Sağ ol, çox sağ ol. Hər yerdə, mən orada evimin qabağında da plakatı var. Öpürəm qardaş, şadam, şadam. Sağ ol, sağ salamat. Gözəllik toxunuşlarından sonra gözəl göyçək xatirə tam sürət işə qoyulub. Bütün sevilən mahnılarımı, bütün hit lirikalarımı, hamısını 3 nəfərdən ibarət, bir, necə deyim, ruslar demiş, mini sastavla mono lentə alım. Yeni konsert, yeni layihələr olacaq. Növbəti konsertimiz gəlir. Konsertimizin yerini inşallah 10 gündən sonra açıqlayacağım. Xatirə də akustik tərzdə ifalar hazırlayır. Və eksklüziv olaraq inşallah o kadrlar sizdə olacaq. Baxaq görək bizim, mənim misal üçün ifamda sevdiyiniz musiqilər akustik versiyada seviləcək yoxsa yox? Soruşsalar adımı divane deyərsən nəfəsim gəlməyir, çatmayır havam keyif gəncliyimə, eyvah halıma gönlümə bir sevgi döşüb qəlbimdə sonsuz yeri var. Hədə, bütün popürlərdə axunun mahnılarından istifadə edirlər. Niyə də özü etməsin? Üstəlik yeni konsertində də belə layihələrə yer versə, bəh, bəh, bəh. Bir-iki dəfə eşitmişəm, pis deyil. Yəni, oxusunlar, indi uşaqlar oxuyurlar. Əlbəttə ki, onlar da istəyirlər ki, sevilən mahnıları ora salsınlar. Xatirəni tutmuşkən, elə ondan da soruşaq. Vasiflə axı bir vaxt dostuydunuz. Necə oldu ki, ad gününü unutdu? Bu yaxınlarda Xatirə İslamın ad günü oldu. İnansam, mənim xəbərim olmuyor. Deyəsən, aranız limonidir, hə? Ay, xətişdirəm, bəs sən məni izləmirsən axı. Pürü, yox, nə danışsan? Ola bilməz. Pürü, maşıbaq da, haçır baxır, təzdən qəbul edir. Baxıb görürəm, sən izləmirsən. Sən izləmirsənsə, Vasif, mən səni izləməliyəm ki. Ey, bu Instagram görün nələrə qadirdi. Bir də baxıram, görürəm ki, Vasif mədir, məni izləmirsən. Vasifi alıram izləməyə. Baxıram, görürəm ki, bir həftədən sonra. Vasif mən izləmir. İzləmir deyəsən. Ümumiyyətlə, Xatirənin ad gününə heç kimi dəvət etməməyinin səbəbi var imiş. Siz bəlkə elə bilirsiniz ki, ay Vasif, ay Nadir, ay Abbas, ay Elnur, ay filan kəs, bu birisi kəs. Siz elə bilirsiniz ki, mən sizi istəmirəm. Siz elə bilirsiniz ki, ay Rüfət, mən sizi görmək istəmirəm. Siz elə bilirsiniz ki, mən ad günümdə sizi yanımda görmək istəmirəm. Hər kəsdən çox mən sizi istəyirəm. Amma mən narahat eləmək istəmirəm. Bilirsiniz nəyi xoşlayıram? İstəyirəm ki, hamısı tökülüşsün gəlsin. Mən deməmiş. Deyirəm, gülə-gülə sözlər deyildi, ha. Müğənnilərimizin arasında da belə bir şeylər var ki, hər zaman bir-birinin ad gününə gedəndə bunlar pul verirlər. Mən özüm də verirəm. Yəni, baxıram, görürəm, hamı verir, mən də verirəm. Amma əslində bu düzgün deyil. Sən anadan olmuşsan, mən sənə niyə pul verməliyəm, eh?
Birazdan maşap yoxsa ucuz papuri sualına studiyamıza gələcək qonağımız özü şəxsən cavab verəcək. İndi isə istəyirəm biraz sakitləşək. Çünki elə bir səsə, elə bir nəfəsə sahib olan aktor var ki Azərbaycanda, onun səsi doğrudan da səsləri kəsir. Elə bildim, suallarım həqiqətən də güclüdür, amma yenə 30 sual qarşısında 3-0 məğlub oldum. Çünki bu adamın niyyəti ədəbidir. Mənim. Siz Kamran Ağadalıyevi sevirsiniz? Çox. Bir səhər yuxudan durub? Ölənləri sağ qələsən. Bir səhər yuxudan durub, özünü uşağı qələsən. Görəsən, hamı evdədir. Ölənləri sağ qələsən. Aktorlarımız içərisində nə ilə seçilirsiniz? Yəqin, mən fərqli doğulmuşam. Kimdir bugün etalon aktor? Qurban İsmailov. Aktorlar Türkiyəyə köçür. Siz niyə buradasınız? Mən Bakını çox sevirəm, mən Bakılıyam. Rejissorlarımız, istədiyiniz qonorarı verilmi bugün sizə? Mən rejissorlardan qonorar almıram, mən qonorarı prodüserdən alıram və prodüserlər istədiyim qonorarı verir. Siz bahalı aktorsunuz. Mən özümə dəyər verən aktoram. Bax, bizim Burak Özçivitimiz, Kıvançımız, nə bilim, Beran Saatimiz ola bilərdi? Olmayacaq, çünki orada xalq Bərəni, Kıvancı, Burakı, Burak Özçivit, Kıvanç Tatlıtıq, Bərən Saat eləyib. Bizim xalq hələ onu bacarmır. Biz ancaq mənfiləri görürük, biz ancaq mənfiləri sayırıq, biz ancaq pis xüsusiyyətləri qabarda bilirik. Kənan MM-in bugün Türk serialında olması sizcə onu vurdu? Biləcərini keçən hər birimizin, əgər keçdiysə, uğur sayılır. Azərbaycanda sol qulağına sırğa taxan yeganə aktorsuz. Yox, ikincisi də var. Orxan Ata. Kilsəyə də gedirsiniz, hənsiniz? Niyə də yox. Allah hər yerdə var. Əvvəlcə axşam düşür, sonra nə olur? Sonra mənim ürəyim. Əvvəlcə axşam düşər, sonra mənim ürəyim. Küləklər dənizlərin üzünü qırışdırar. Qapını cırmaqlayar, səni görmək istəyim. Səbrimin pişiyini divara dırmaşdırar. Yüksüz xarakter nədir, yüklü xarakter nədir? Mən açıq danışmağı sevirəm. Tyson filmindəki qəhrəmanım yüksüz xarakterdir. Ramizin həyatında başqası var. Üçüncü gün adamı filmindəki xarakterim yüklü xarakterdir. Yəni, bu mənfi obrazları görə belədir, yoxsa... Verilən budur, bundan gələ düzgün istifadə edəsən. Axı, həm də gülürsüz. Çox sevirəm gülməyi, niyə də yox, heç qəddar deyiləm. Bir erməni obrazını canlandırmaq necə hissdir, yəni hiss olaraq? Qardaşı şəhid olmuş biri üçün çox ağır hissdir. Amma yenə də bu mənim peşəmdir. Masterclassın nə olduğunu bilməyən aktorlarımız var hələ də. Universitetin özündə 4 il oxuduqdan sonra hansı obyektivə görə oynamağı bilməyən aktorlarımız da var. O yüzdən heç təəccüblənmədim. Çətini gedin cəmdir deyib, hara getmişsiniz? Heç vaxt getməmişəm, heç vaxt problemlərdən qaçmıram. Qaçmaq fikrim də yoxdur və ümid edirəm ki, heç bir zaman problemlərdən qaçmayacağım. Çətini gedincədir. Hə, sonra kim ölə, kim qala? Kimi uçulmuş ev kimi üşüyər? Xəbərin olmaz. Kimi qaçılmış ev kimi? Qapısı, çəpəri olmaz. Aşıq olduğunuz aktrisamız var? Yox. Uşaqlıqda aşıq olduğum aktrisi olub, Sənubər İskəndərli. Və ən sevdiyim aktrisa var, çoxdandır, ekranlarda görmürük, möhtəşəm səsi var, Laləzar xanım Mustafayeva. Və çox fəxirdən deyə bilərəm ki, Laləzar xanım mənim dostumdur. Unutmağa çalışdığınız kimsə var? Heç bir halda unutmağa çalışmaq, ümumiyyətlə, heç bir halda heç bir şey unutmaq olmaz. Unutduğum anda geri hər şey təzədən başlayayım, unutmaq istəmirəm. Yollar getdi, üzü dağa, yoxuşlar enişlərdən çox. Kimsə yox hatırlamağa. Unutmağa da kimsə yox. Bir filmə çəkilərkən, filmdəki digər aktorların kimliyi isə maraqlıdır. Heç bir halda. Məni seçiblər, mən oxuyuram ssenarini, yükünə baxıram, konfliktinə baxıram, daxili konfliktinə, xarici konfliktinə. Məni qanə edirsə, personajın yükü varsa, okey, qarşımdakı məni maraqlandırmır. Nəyə əkiblər hələ bitməyib? Bəlkəni.
Bizdə Bakılılarda belə bir söz var, bəlkə nə ekiblər bitməyib. Dünya gör götür dünyasıdır. Görüb götürdüyün kimsə var. İkinci dəvədə çəkirəm bugün adını. Sənətdə Qurban İsmayılov, təkdiyini yığıram. Belə həyatda var ki, dostum var. Kamran və Mehman. Dünyada yeganə insanlardır ki, mən onlara qulaq asıram. Mən onları dinləyirəm, mən onları dinləməyi bacarıram. Zəhmli görünən Kamranın romantik tərəfi hansıdır? Çox, çox romantik. Yağışda ayaq yalın gezən insanım mən. Bizim ən yaxşı komediya aktorumuz kimdir? Yəni, kimə gülürsünüz? Bugün? Bugün mən heç kimə gülmürəm. Hətta gülsəm də səbəbləri başqadır. Hansı hüquqşünas aktor ola bilər? Hansı hüquqşünas aktor ola bilər? Ümumiyyətlə, hüquqşünaslıq da yəni, elə bir bölmələri var ki, məsələn, vəkil. Vəkillər özləri hamısı bir aktor da elə. Yağışın yuduğunu əminsiniz ki, göy qurudur? Yağışın yuduğunu göy qurudursa, ümumiyyətlə, mən yağışçıyam, yəni plüviofilam. Hər zaman yağış alsın, heç gün olmasın. Gözümüzün yaşını da, bağrımızın başını da, qəbrimizin daşını da yağış yuyur, gün qurudur. Çox gözəl həyat yoldaşınız var. Bilirəm. O, sizdə hansı cəhət dəyişib? Hansı cəhətini dəyişib? O, mənə səbir eləməyi öyrədib, tələsməməyi öyrədib. Bir işi sona yetirdikdən sonra ikinci işin qulpundan yapışmağı öyrədib. Şah yoxsa mat? Şah mat. Amma daha çox mat. Hər bir halda mat. Çünki əsas sonluğa baxırıq. Və çox maraqlı bir fikir var. Hər bir halda nə olursa olsun, o şah da, fil də, vəzir də, axırda hamısı bir yeşiyə dolur. Məncə siz ən müasir, ən savadlı, ən xarizmatik və ən yaraşıqlı əsl aktorsuz. Ən, mənim verilişimin odur da indi əndən başlayır, ədəbi niyyət. Çox sağ ol. Konkretliyi sevirəm. Qısa danışım. Geylərin müalicəniz haqqında heç kim bilməyəcək. Borcu uzaqda heç kimin xəbəri olmayacaq. Bayaq səhv eləmirəmsə qangrena dediniz, düzdür? Hə, sağ ayağı kəsirmə. Amma xəstənin sağ yox, sol ayağını kəsməlisiniz. Hələ də yolunuz Afinaya düşməyibsə, onda elə havaların bax belə dəyişkən olduğu zamanlarda Afinaya yollanmağınız məsləhətdir. Çünki hər mövsümə uyğun orada xəzlər, dərilər, hətta qısa gödəkçələr, çantalar, hər bir şey əldə edə bilərsiniz. Həm də onu da qeyd edim ki, son məhsullar trenddə, dəbdə olan geyimlərdir. Müraciət edin Afinaya. Sizlər də həm şıq görünün, həm canınız möhkəm olsun, isti olsun, həm də elə havalar da düzələndə üstünüzə atmağa nəsə belə qəşək bir kürkünüz olsun. Afina, yollanmamısınız sizə elə ora. Maşab, yoxsa ucuz papuri? Səncə maşab nədir, ucuz papuri nədir? Hoş gördük. Ay, bu maşabları gündəmə gətirən oğlan. Aycan. De görək, maşab, papuri, mən deyərdim, mən deyərdim ki, maşab, çünki papuri, papuri yox, sən dediyin ucuz papuri, bəli, ucuz papuri mən deyərdim ki, biraz bayağı görünür və bu maşab YouTube portalından bildiyiniz ki, məşhurlaşdı da. Efirdən əvvəl YouTube portalında oldu. Mən deyərdim ki, YouTube portalında hal-hazırda indi baxsan, keyfiyyətli o qədər azdır. Yəni, 3 dənə, 4 dənə mən deyərdim ki, barmaqla sayılasa maşab vardı. Amma ki, keyfiyyətsiz nə qədərdir? Yəni, demək istəyirsən ki, çoxdur. Ən yəni, keyfiyyətli maşabları ancaq DJ Roşka elədi. Yəni, yalan deyirəmsə, bax, bu qədər Azərbaycan xalqı bizi görür və təbii ki, sənin verilişində. Mən deyərdim ki, yəni, düzə-düz demək lazımdır. Düzdür, keçən dəfə verilişlərin birində mən gördüm ki, Hüseyin, klarit ifadçısı biraz tənqid elədi ki, maşab ifadçı. Bir də ki, Hüseyin deyil, çox adam çox insanlar, deyil. Bəli, mən gördüklərimi deyirəm, tənqid elədi ki, ucuzlaşdırırlar, nə bilim, belə, helə maşabları bəyənmirlər falan filan. Amma ki, mən deyərdim ki, yaxşı-yaxşı demək lazım. Bugün Azərbaycanda, ümumiyyətlə, bütün dünyada belə bir vəziyyətdir ki, yaxşı iş, yəni heç reklama belə ehtiyacı yoxdur. Mən maşabı çıxartdım, birinci günü də çıxartmışdım. Gün orta saat 3-də YouTube portalına yerləşdirdim. Saat 4-də artıq Rəhim Rəhimlə mənə zəng elədi ki, Roşka, bu nədə eləmişsən?
Necə maraqlıdır, necə əladır. Demə canan özünə, cananın olub neynəmsən. Yandırdın qəlbimi aman, ey qaşlar kaman, məni dərdə salan yar. Bax, gəl maşab edək deyə. Zənglər gəlir. Vay, vay, vay. Bax, indi bu efirdə harda kamera tapıb tənqid edən insanların çoxusu ilk öncə maşab çıxandan sonra mənə zəng gəlib dedilər ki, Roşka, bizim üçün nə vaxt maşab eləyirsən? Yəni, mən indi hal-hazırda onları belə şok görürəm, şoka düşürəm. Ümumiyyətlə, yəni Azərbaycan show biznesində kamera önündə başqadılar, kameradan qıraq başqadılar. Yəni, mən belə görəndə şoka düşürəm ki, yəni, bir insana neçə sifət olar, bir insanın neçə üzü olar ki, kamera önündə başqadır. Nadir Qafarzadə maşab istəyib, səndən maşab Nadir Qafarzadə maşab istəməyibdir. Sadəcə Nadir Qafarzadə keçən dəfə məclislərin birində mənə gördü, dedi ki, çox bəyənirəm sənin maşabları qoy. İşlərini çox bəyənirəm, mənim üçün nə vaxt bir şey eləyirsən. Maşab deməsə belə, mənim üçün nə vaxt bir şey eləyirsiniz. Belə dedi, sən elə mənə zəng elə. Özür, belə bir şey, sən elə mənə zəng elə. Bax, belə bir şey oldu aramızda, belə bir diyalog oldu. Köksüz musiqi və ucuz ifaçılar adlandırdı Nadir Qafarzadə bəzilərinə. Ona görə deyirəm ki, ad qeyd eləsəydiniz, yəni bu sözləriniz Roşkaya şamil olmazdı. O, mən ciddiyə nə üçün almıram, nə üçün? O, bir müasir papuri deməkdir. O da ömrü azdır. Aysunla Sabirin maşapını bəyənirsən mən? Yəni, bizdən sonra ən çox biraz reytingdə olan onlar olubdur. Yəni, musiqi keyfiyyət cəhətdən baxanda o qədər də bəyənmirəm. Yalanlara yox, məhəbbətə hə, qulağını açdı qətlədirlər. Tanrım, nərdən sevdim, nərdən düşdüm bu bəlaya. Gün ərzində olmasa-olmasa 4-5 dənə tanınmış müğənnə mənə zəng gəlir ki, Roşka, bizim üçün maşab, bizim üçün maşab. Öz adını da düzgün deyə bilmirəm. Bir adi bir şey yoxdur. Roşka. Yəni, xeyri oldu deyəndə ki, tədbirlərin varmı, tədbirlərdə maşab istəyirlərmi? Bəlkə o yəni, maşab yazdırdığım inan mən sənə, müğənnilər. Bax, mən sənə bir şey deyim. Hə, bu günləri hansı məclisə çağırırlar məni, biraz təvəzzükarlıq kimi çıxmasın. Ha, hara çağırırlar mənə deyirlər ki, maşab. Zəhmət olmasa birinci maşabla yox. Bax, belədir. Yaxşı, o əkizlər toya filan gedəndə, tədbirə gedəndə dəvət eləmirlər, demirlər. Ay, Roşka, tədbirimiz var, gəl yox, o maşab. Yox, o hələ, o baş verməyibdə, amma inşallah ki, bu verilişdən sonra eşitdirlər. Qızlar, bax, görürsünüz nə deyir, mən deyə bilmədiyimiz yox deyirsə. Maşabları əzətim gedibsə, maşabların bir qarşılığı da olmalıdır da. Göndər mesajını açım oxuyum, yana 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 için için oxuyum. Göndər mesajını açım oxuyum, yana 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 için için oxuyum. Çox xahiş edirəm ki, növbəti maşabı Nadir Qafarzadə. Nadirin mahnısı var idi. Elvin Abdullayev niyə? Elvin Abdullayev hansı Elvindir? Elvin Abdullayev. Hə, müğənni, dostum. Hə, bildim, yadmışdım. Elvin Abdullayev. Görürsən, ad çəkmirsən Elvin. Ona görə deyib sənin sözündür. Elvin Abdullayev nə deyib ki, bəyəm? Dedi ki, bütün bu maşapları filan, bütün belə ifaçıları hamısı bir yerə yığıb yandırmaq lazımdır. Ki, oxuyanları da gördük və kimlər maşap elədilər, kimlər maşapla gündəmə gəldilər. Bayağı kliplər, bayağı davranışlar, hər küçədən keçən bir xanımı götürüb efirə çıxarmaq. Bunlar hamısı cəmi şəkildə bir gün yandırılmalıdır. Niyə Novruz bayramı zaddır? Başa düşmədim. Mən Novruza var axı biraz. Səhv eləmirəm. İndi də niyə yandırsın? Sən saxla Elvin bizi, bir şey qalmayıb. Bayramda yandırarsan bizi. Yaxşı bir maşap hazırla, dəvət elə Elvini də, dəvət elə Hüseyni də, o gözəl nəfəsi ilə ona bir onları orada mən görmürəm. Başa düşürsən, Cema. Onları mən orada görmürəm. Niyə səbəbi? Yəni, odur ki, yəni, bu maşap biraz Hüseyin keçən dəfə müsahibələrin birində deyir ki, siz maşaplıq deyilsiniz, bəli. Hüseyin müsahibələrin birində deyir ki, bu uşaq-muşaqlardır bu maşapı oxuyanlar. Uşaq-muşaqlar yox, birinci cavanlardır. Yəni, uşaq-muşaq deməklə özü və bəyəm, Hüseyin, bu kamera önündə özünə reytingmi qazandırmaq istəyirsən, yoxsa nədirsə bilmirəm, amma uşaq-muşaq, bunu sən sənətin varsan, bizdən yaşda böyüksən, sən cavanlar desən, daha doğru olardı. Amma sən durursan, deyirsən, uşaq-muşaqlar, yəni, bu nəyə görə deyirsən, saytlar mı yazsın, yoxsa reytingmi qazanasa, ona görə deyirsən, ki, dalaşaq, mən də sənə buradan bir söz deyim, bir pis söz deyim, aləm dəysin bir-birinə, sən reytingin qalxsın, yox, mən deyərdim ki, bu maşap oxuyan insanlar, lap ilk öncə mən kimlərə müraciət elədim? Tanınmamış insanlara, Nihat və Naz, o qədər də tanınmamış və istedadlı uşaqlar idi. Hansı ki... Amma orada məncə uğurlu olan mahnıların seçimi idi. Bax, mən sənə bir şey deyim. Uğurlu, yox.
Burada ümumiyyətlə, yəni mən deyim ki, mahnıları mən seçmişəm, ona görə uğurludur, aranjmanı mən eləmişəm, ona görə uğurludur. Uşaqların səsi də yaxşı idi. İfaları da gözəl idi. Düzgün oxuya bilirdilər. Yəni orada sabahları mən çağırıb Əbdülxalidə oxutsaydım alınmayacaqdı və yaxud da ki, Nura Surini oxusaydı alınmayacaqdı. Yəni açığı deyirəm, demirəm onları bəyənmirəm. Sadəcə onlarıq mahnılar deyildi orada. Çünki orada diapazonda söhbətlər var ki, orada yuxarı, aşağı, qalxır, düşür. Onlarıq deyildi açığı. Yəni maşap deyib keçməyin. Maşap deyib keçməyin. Biz bir maşapı eləyirik 2 aya. Ən aşağısı 2 ay burada zamanımızı alır ki, bir maşapın ərsəyə gəlməsi. Amma adam var ki, 2 dənə maşap eləyir. Bilmirəm nə tərs eləyir. Baxın, bir dənə şeyə qeyd eləyəcəm. Çox xahiş eləyirəm bunu efirə verəsiniz. Cima. Demək, hamı deyir ki, maşap gəldi, bütün şov biznesdə musiqiçi, zad falan filan ailəm dəydi bir-birinə. Belə pis çıxmasın, zayını çıxartdılar. 50-liyi ilə desək. Əslində zayını çıxardan bilirsinizmi kimdir? Rustam Səfəroğlu. Tanıyırsan mı Rustam Səfəroğlu? Bütün toy müğənnilərini yığıb başına, açığı. Bütün toy müğənnilərini yığıb başına, adam biz 2 aya bir dənə mahnı çıxardırıq, o 10 dənə mahnını bir həftəyə çıxardır. O qara gözlərini qəmzəsi yandırdı məni. Zayını çıxardan Rustam Səfəroğlu, mən deyiləm. Yəni, biraz ondan danışın. Eyni mahnını 5 nəfərə satır adam. Sözləri dəyişir sadəcə. Gəlsin mən onu sübut eləyim ki, yəni bax bu deyil, budur. İndi yaxşı, bu söhbəti desən yaman belə yığmısan Ruslan Səfəroğlu. Yox, yığmamışam. Amma indi bir şey deyim də sənə də. Sənin maşaplarına nə aidiyyəti? Nə aidiyyəti var? Bax mən sənə deyirəm də, yəni hamı üstünə düşüb, maşapın üstünə düşübdü ki, bəs maşap gəldi, belə oldu falan filan. Hamı yəni yüklənir maşapa da. Yəni əslində yüklənməli başqa şeylər vardı. Bir nəfər gəlsin mənə desin ki, qardaş sənin bu maşapında bu not səhvdir və yaxud da bu keyfiyyətsizdir. Bəyənirsən bütün maşapları. 3 dənə maşap çıxarmışam. Bəyənirsən? Açıq denə. Açıq deyil. Hə, denə bəyənmirəm. Problem yoxdur. Mən incimərəm. Bax açıq deyirəm. Açıq denə. Düzünü deyirəm. Denə. Birinci maşapı, Nihat Gilnə olan maşapı çox bəyənirəm. Əkizlərinlə maşapını bəyənirəm. Amma üçüncü maşap məsələn, heç bir məndə alınmır. Niyə? Nə bilim, yəni sona qədər dinləyə bilmirəm onu. Sona qədər, biraz bəlkə uzun olduğuna görə. Evləri şəlli, qızınız var bizim də onda. Gözümüz var bəlkə biraz da. Nazınız var, almaya gələcəz vallahi. Şansınız yox billahi. Yoxdur, gəlmişkən həftəmizin sualını da təqdim eləyək. Bax, belə bir tanımışımız var. Onun sual verdik ki, sən məşhur olmasaydın nə edərdin? Deyir, valla ki, kaş məşhur olmazdım bircə gün. Yolda ürəklə bir dönəri yiyə gedərdim. Mələ, indi də dönəri yiyirəm, problem yoxdur mənəsə. Ya bəlkə də o qədər də məşhur deyiləm. Məşhur olsam, lap belə ulduz olsam da mən yenə də yiyərəm. Mənim üçün fərq eləmir. Siz həftənin sualına baxın. Gedir mənim üçün bir maşaf hazırlayın. Amma yaxşı maşaf istəyirəm, ha. Səyyəli. Sən restoranda əyləşirsən, tutaq ki, çörək yiyirsən, görürsən ki, orada da izləyirlər sən. Metroya minmək, avtobusa minmək, küçədə günün günorta çağıb piyada gəzmək istəyirəm, hamı kimi. Yəni ki, amma heç bir baxış cəlb etmədən. Mənəm o tənha gəzən, mənəm o dərdli gəzən, mənəm o məcnun olub gecələrdə qəmli gəzən. Məşhurluğum mənə heç bir, yəni ki, maneçilik törətmir doğrudan. Çünki mən məşhur deyiləm. Rahat belə dənizə belə. Ümumi bir yerə gedə bilmirəm, üzə bilmirəm, çünki hamı baxır, biraz kompleks yaranır istər-istəməz. Siz sən evdən çıxanda artıq, bilirsiniz, belə deyək də, çoxu sənə yaxınlaşır bir istədiyi bir müğənni kimi, bu siz artıq olanda adam yorulur günün axırında. İstədiyim kimi yaşayıram, yəni hansısa bir dayanacaqda datlı piraşki satsalar, mən düşüb orada o piraşkini yiyəcəm. Heç nəyə baxmayacaq. Adi alış-verişə gedirsən marketə, onu da sıxıla-sıxıla edirəm, həqiqətən. Mən əslində biznesdə məşğul ola bilərdim. Yəni ona imkan da var, şərait də var, bacarığım da var o barədə. Yəni sənətçi olmasaydım. Çörək arası, nə isə yeməyi, bax, onu rahatlıqla yiyə bilmirəm küçədə. Hasrət qalırım, hasrət qalırım. Adi insan olsaydım, məncə onu çox rahatlıqla yiyə bilərdim. Bu dəqiqə hər şey rahatlıqla yiyə bilərəm, yəni istənilən bir şey yiyə bilərəm. Eyni şey 5 manata burada satılır, amma 25 manata haradasa satılır. Məsəl üçün, o 5 manatlıq olan yerə gedəndə insanlar sonra qışqırır, biri qışqırır, ay, filan kəs, buy, filan kəs, belə.
Yəni bu formada çalışırsan ki, daha prestij. Bu sevdiyin insanla əl-ələ tutub gəzə bilmərsən. Yəni sən məşhursan, səni hamı görəcək. Hətta gülməyə belə biraz özünü qısırsan ki, bəkdən gülməyəsən, deyəcəklər. Və yaxud da ki, bir istəyirsən, elə necə gəldi bir, sərbəst çıxasan, çölə gəzəsən. Amma dırnaqların, saçın, başın heç şey yerində olmalıdır. Çünki deyəcəklər, bu nə gün deyildi. Bugün mən aktoram deyənlərin ömür boyu bəlkə də bacara bilmədiyini uzun illər bundan öncə etmiş bir adam. Bir çox obrazı teatr səhnəsində tək başına yaradan, bir aktorun teatrını təqdim eləyən yaşayan əfsanəmiz İlham Namiq Kamal. Səhnəmizin aktrisaları özlərin nə hala qoyublar? Çox dəyişiblər. Bugün rejissor yoxdur. Serialın yerə birinci rejissor olsun. Baxımlı, yaraşıqlı, 70 yaşlı aktor İlham Namiq Kamal. Səhnəyə çıxan sağlam insan olmalıdır. Açıq demək lazımdır. Çünki səhnə elə bir müqəddəs bir məbədgahdır ki, orada ancaq sağlam insanları sevir. Hələ ki, şükür olsun ki, o çalışırıq, o sağlamlığınızı saxlayaq. Uzun zamandır görünmürsüz. Niyə sizi tapa bilmirik? Tez tapmağın özü də o qədər ləzzətli deyir. Gerək axtaran tapar deyirlər. Ataların bir məsələ var. Deməli, axtarmısınız, tapmısınız deyir. Yetmiş yaşlı, ruhu cavan aktor. Bir çox gənc aktorlardan daha yaxşı baxır özünə. İnsan istərsəməz özünə bir diqqət eləməlidir. Yeməyinə də, bir təvvələr, suyuna, çayına bir fikir verməlidir. O, insanın ailəsindən gəlir. İnsan necə vaxtında nə tərbiyə alıbsa, atasından, anasından, babasından, nənəsindən, onu davam elətdirir. Bu sözlərə diqqət. Kişilər bir tərəfə, aktrisalar nə hala qalıblar? Müəyyən yaşdan sonra, mən heç demirəm, heç mən kişi xeyli alan demirəm, elə xanımları nə vəziyyətdədirlər? Yəni ki, bunu da qeyd eləmək lazım. Yəni ki, insanlar o mənada gərək qorusunlar, yəni ki, özünün. İnsan gərək xaricən dəyişməyə. Səhət deyir, o insan xaricən gərək dəyişməsin, xaricən dəyişməsin yəni. Ola bilər, insanın saçı da ağara bilər, amma xaricən gərək öz saxlasın özü. Seriallara gəldikdə isə bu ifadə bəzi rejissorları özündən çıxaracaq. Serial biraz çətindir, bilirsiniz. Çətindir, öyle bilirsiniz. Serialın gərək birinci rejissor olsun. Kamil, necə bir Hüseyin Seyzadə kimi, Əjdər İbrahimov kimi, nə tərdiyələr, bizim bugünkü müasir rejissorlar, yəni rejissor əməli. Belə çətindir, çətindir. Ya, hələ mən görməmişəm, yalan deyəm mərəm yəni ki. Əgər nəsə ola bilər, təklif edə bilər, baxmışam ya senari uyğundur, ya uyğundur, ya bunun ödəməsi uyğundur. Bunlar hamısı bir-birinə bağlıdır. Çünki heç şey yaddan çıxarma olmaz ki, biz bir filmə çəkiləndə gedib filmi çəkilişindən sonra bir Jiguli maşını ala bilirdik. Daima ürəklərdə yaşayan ölməz sənətkarlarımız var. Yaşar Nuri mənim əziz dostlarımdan biriydi. Yubileydi. Yubile bir var anadolulan gün. Yasnayı. Bizde ağrı yubile. Yasnayı yubile. Tebrik elə yani. Tebrik elə ben. Elə tebrik elə. Tebrik. Təbrik elə, o birisini də, o birisini də. Mani də. Mani çox. Hüseyin Ağatəkşi mənim ən yaxın dostlarımdan qardaşım. Əli Abbas Qədirov çox gözəl. Yəni ki, sənətdə bir çox dostlar var ki, mən itirmişim. Babam var idi, gəldi getdi. Atam da gəldi getdi. Ha, baxsa mən də gəlib getməliyəm. Gəlmişəmsə getməliyəm. İnsanı gəlir, optimist gəlir olsun o barədə. Əhsən! Xaricdə belə şey görə bilməzsən. Biz 10 ildir ki, yolun əksinə getməmişdim. Pozitiv və gözlərinin içi gülən İlham müəllim ailəsindən də söz açdı. Hal-hazırda mənim 3 nəvəm var. Düzdür, onlar indi İstanbulda yaşayırlar. Qızlarım oradadır, həyat qrupları orada İstanbulda yaşayırlar. Amma oğlanlar elə burada da Allahın köməyi. Gəlmişkən deyək, çox şıqsız. Hətta üzü ilə kostyum necə yaraşıb bir-birinə? Bunu Türkiyədə hədiyə eləmişdilər, o vaxtdan da qalıb. Bunu o vaxt taxıram, bu pencəyi yerində taxıram. Taxıram rəngləri o üstə basmaqdır. Hə, onu pəs, bu bizim işimizdir. Özü maşallah çox səliqəlidir. Sağ olun. Sağ olun. Sağ olun.
sakit insanlardır. Aktyorlarımız hər dövr xanımlarla eşq maceralar yaşayıblar. Məsələn, xanımlar üçün ürəyim gedir, bu nə söhbətdir, işdaxılı, bu söhbət olur. Mən bir hörmətim var xanımlara, çox bir, necə deyərlər, diqqətim var. Bütün xanımları hörmət eləmək lazım. Cənnət xala, icazə ver. Bu şən, bu əziz gündə səni bir yoxa çeyirəm. Sən nəsə çancı yox. Məncə bu mövzunu çox uzatmayaq. Çünki nə ola bilər İlham müəllim? Hal-hazırda var mı qəlbinizdə sevgi? Əlbəttə, həmişə olmalıdır. İndi o qəlbim mən taybatay açıb burada indi. İndi tərdiyini nümayiş elətdirə bilmərəm. Bu olar ki, bir aktorun teatrı ola bilər burada. Bəli, bir aktorun teatrı. Gül sevin gül, gül sevin gül, gül sevin gül. Kim kimə nə daş atırsa, o daşlar çox da uzağa getmir. Hərlənir, fırlanır, gəlir elə daşı atanın özünə dəyir. Çünki bura şov məkanıdır. Adı üstündə şov. Şov və əyləncə. Biz isə X mağazin olaraq, bax bu əyləncənin içərisində azaca da olsa mağazin yaratmağa çalışırıq. Bir həftədən sonra görüşərik. Bay bay. X mağazinin qalmaqallı və söhbətli məqamlarını qaçırmısınızsa, onda həvslənməyə dəyməz. Xəzər Media YouTube kanalına abunə olun, X mağazini oradan izləyin.